Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, sizlərə Xırdalanda Milyonərlər məhəlləsi deyilən bir ərazidə 5 mərtəbəli binanın 5-ci mərtəbəsindən ümumi sahəsi 55 kvadrat metr olan sizlərə belə bir gözəl rəngarəng ev çəkib təqdim edirəm. Təqdimatımızı başladım evimizin qonaq otağı hissəsindən. Tavan hissəsindən gizlin işıqdan və spotlardan istifadə olunur. Lüstr pərdələr hamısı taxılıb, hamısı hazır vəziyyətdədir. Bura evimizin dəhliz hissəsidir. Evin opşu döşəməsi isti döşəmədir. Giriş hissə kermoqranitdir, döşəmə hissəsi və burada belə bir boşluq var. Girişə mebel yığdırmaq üçün. Burada yerləşir evimizin ümumi hamam otağı. Bütün aksesuarlar quraşdırılıb, hazır vəziyyətdədir. Əşyanızı qoyun, gir yaşa bir mənzildir. Mənzildə bütün kommunallar mövcuddur. Binada qaz, su, işıq daim fasiləsizdir. Binamızın geniş mühasibə sürətli lifti var. Burada da yerləşir evimizin yataq otağı. Yataq otağının da ölçüsü çox normaldır, genişdir. İstilik sisteminin xəttləri də çəkilibdir. Deməli, dəyərli izləyicilər, bütün otaqların müstəqil pəncərələri var. Buradan da eyvanımıza çıxışdır. Burada da yerləşir evimizin mətbəx hissəsi və mətbəxdən də birbaşa Ceyranbatan gölünə panoraması var. Yəni, lift sonuncu mərtəbəyə qədər qalxır. Evimizin dediyim kimi sahəsi, ümumi sahəsi 55 kvadrat metrdir. Start qiymət 66.500 manatdır. Alqı-satqı birbaşa notarial qaydada aparılır. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Sizlərin də satış əmlakınız varsa, bizlərə müraciət edə bilərsiniz, dəyərli izləyicilər. Bu günə bu qədər. Sağ olun, salamat qalın.